Salam, gününüz aydın olsun yurdumun gözəl insanları. Bugün de çok maraqlı bir mövzuya müraciət eləmişik. Boşanmış kadınların, boşanmış ailelerin əmlak problemlerinden bəhs eləyəcəyik. Gəlin siz anonsları oxuyum, sonra qonaqlarımla tanış eləyəcəm. Boşanma zamanı əmlak necə bölünməlidir? Küçəyə atılan, valideynlərinin himayesine sığınan kadınların sayı günü-gündən artır. Evi dağılanların əmlak mübahisələri bitmək bilmir. Biz niyə nikah müqaviləsi bağlamırıq? Tərəfləri çəkindirən nədir? Əmlakla bağlı problemi olan vətəndaşlarımız bizi izləsin. Qonaqlarımla sizi tanış edeyim. Bu məsələ ilə birbaşa əlaqəli şəxslərdir. Sədaqət Paşayeva, Dilara Əliyev adına Qadın Hüquqları Müdafiə Cəmiyyətinin hüquq müdafiəçisi. Qaya Əliyev, hüquqşünas. Ramil Osmanlı, Əmlak Ekspert Mərkəzinin direktoru. Hər birinizi salamlayıram, xoş gəlmişsiniz və Azərbaycanda təəssüf ki, biz statistikaya nəzər salsaq, düzdür, burada statistik rəqəmləri o qədər də güvənə bilmirik. Çünki bunların hamısı tam burada əks olunmur bu insanların. 5,6 min nikah qeydə alınıb və onun 1,1 mini boşanıb. Keçən il bu rəqəm olub 5,4 min nikah və 1 neçə yüzsə, belə bir fərq böyük yoxdur, boşananların sayı. Bu deməkdir ki, az da olsa artım var. Hətta statistika tam özünü doğrultmasa da. Burada əsas problem nədən ibarətdir, Sədaqət xanım? Siz qadınlarla çox işləyirsiniz. Ən çox problem nədə yaranır? Boşanan zaman ən çox uşaqların kimdə qalması və əmlakın, birgə nikah dövründə qazandıqları əmlakın bölünməsində çox ciddi problem yaranır. Bunun başlıca səbəbi bilirsiniz ki, ölkəmizdə indi hal-hazırda mənzil tikintisiyle bağlı məsələlər yəni özəl olaraq ən çox yeni tikilən evlərdir. Bu yeni tikilən evlərdə isə pay bölgüsü ümumiyyətlə həmin əmlak məhkəmə qaydasında bəyan olunmasında çox ciddi problemlər yaranır. Bu zaman güclü tərəf kimdirsə, zəif tərəfi evdən çıxarda bilir və nəticədə məsələn qadınlarımızın əksəriyyəti yəni əmlakdan, yəni birgə nikah dövründə qazandıqları əmlakdan məhrum olmuş olur. Bizim bununla bağlı cəmiyyətə müraciət edən insanlar çox olur. Adətən vəkillərə müraciət edə bilmirlər, çünki vəkil hüquqi qanun çərçivəsində bu məsələləri müdafiə eləyir. Qanun da hal-hazır ki, imkanları hal-hazırda yeni tikilən evlərin məhkəmə qaydasında mübahisəsində hər hansı bir imkan vermir. Yəni, bunu artıq hər hansı bir məhkəmə tartışması mümkün deyil bundan bağlı. Ona görə cəmiyyətə müraciət eləyir. Məsələn, bizim cəmiyyətin müdafiəsində bir neçə belə fakt olmuşdu. Hətta Binəqədi rayon məhkəməsində hakim biz ona itiraz eləyəndə ki, siz bu əmlak dövlət reyestr xidmətindən keçmədiyi halda nədən bunu məhkəmə başına götürmüşsünüz. Sədaqət xan burada deyir, 25 şahidimiz var, nə dəxli var. Belə, həqiqətən belə bir ifadəni işləyən işlədən hakimlərimiz də olmuşdu. Amma ən uğurlu tərəf orada olmuşdu ki, o şahidlərin ifadələri tamamilə bir-birini təksib etmişdi. Yəni, bu faktı sübut eləmək üçün yəni, tutarlı olmadı. Yəni, adətən bundan sonra biz həqiqətən real qonşularla sənədlər topladıq, aktlar müəyyənləşdirildi və nəticədə həmin xanım evindən çıxmadı və həmin əmlakına yəni birgə nikah dövründə qazandıqları yeni tikilən evdəki əmlakında yaşaması davam etdi. Bir uşaqla demək olar ki, bu xanım həmin o şahidlərin ifadəsinə görə, yəni müdafiə strategiyasının düzgün qurulmamasına görə yəqin ki, çöldə qalacaqdı. Yəni, amma buna baxmayaraq, artıq qarşı tərəf görəndə ki, artıq burada tutarlı faktlar, sübutlar var. Nəticədə qarşı tərəf öz iddiasını geri çəkdi və həmin xanım evsiz qalmaqdan qurtardı. Amma biz bunu bütün xanımlara şamil edə bilmirik. Çünki xanımlarımızın əksəriyyəti öz hüquqlarını bilmirlər. Onlar hara müraciət etmək lazımdır. Yenə gəldi bu sözün üstünə. Öz hüquqlarını. Öz hüquqlarını heç bilməməlidirlər. Onlar hüquqşünas deyil. Təbii, hüquqşünas deyillər. Bu biraz absurd sözdür. Mən bu sözü sevmirəm. Biz həkimin yanına gedəndə tutaq ki, biz tutaq ki, görəyimizə problem var. Biz urologiyanı bilməli deyilik ki. O mənə də demək istəmədim. Yəni, hüquqşünas deyil, təbii ki. Amma o özünü müdafiə etmək ən azı düşüncəsi olmalıdır. Ki, bunun üçün mütləq hüquqşünas yaxınlaşmalıdır. Təbii ki, vətəndaş heç kəs, hətta müdafiəçilər özümüz hər zaman vəkillərin yanında oluruq. Biz onların məsləhətləri ilə müəyyən problemləri həll edirik. Müdafiəçilər özləri hüququ qanunu düzgün bilir. Qanunla dost olmalıdırlar. Onlara hörmət eləməlidirlər. Ən azı bilmənin düşüncəsi çoxsu, onsuz da bir ailəsi dağılıb bunun. Düşüb çox pis vəziyyətdə, maddi durumu da çox vəziyyət. Atadan pul istəyə bilmir, qardaşdan istəyə bilmir, düz deyilmi?
Bəs bu xanımlar nə etməlidirlər? Əmlakı əldən gedib, yəni yaşayış yeri yoxdur və vəkil tutmağa da pulu yoxdur. Biz bunları çox yaxşı başa düşürük. Bax, hüquq bunları bu tərəfdə müdafiə eləmir. Yəni maddiyyatını gətirib vermir axı. Bu məsələni nəzərə almaq lazımdır. Bunlar bir uşaq böyütməlidirlər. İndi kirayədə yaşamaqdansa, məhkəmələrdə sürməkdənsə kirayədə yaşamaq üstün tutur. Burada suallar çoxdur. Bəzən olur ki, məsələn, həyat yoldaşı həbsə düşür, heç aliment ala bilmir, düzdürmü? Bəli. Siz də bax hansı vəziyyətlərlə rastlaşırsınız, situasiyalarla? Ümumiyyətlə ailənin nikah münasibətlərinin xitam verilməsi zamanı rast gəlmə intensivliyi baxımından geniş təsadüf olunan bir neçə hallar var, bir neçə məsələlər var. Birincisi, Sədaqət xanım qeyd elədi bayaq, uşağın kimdə qalması, anada və yaxud atada qalması məsələsi, ümumi birgə istifadə olan əmlakın bölünməsi məsələsi və ən mühüm məsələlərdən biri, ən belə geniş gəlmiş problematik məsələlərdən biri yaşayış və istifadə hüququ. Həmin mənzildən yaşayış və istifadə hüququ məsələsi. Bu problemlərin bir qismi, bunu mən belə deyək də, iki hissəyə bölərdim, belə klasifikasiya eləyərdim. Bir qismi faktiki hallardır. Yəni, bu cəmiyyətin özündən, məhkəmə hüquq sistemindən irəli gələn, yəni hüquq tətbiq edicilərdən irəli gələn problem. Digər bir qismi isə qanunvericiliyin özündə olan problemlər. Boşluq qanunvericilikdə və icra mexanizmində var. Boşluqlar yox, ziddiyyətlər. Məsələn, eyni bir məsələyə yanaşmada, eyni bir hüquq münasibətdə yanaşmada mənzil məcəlləsinin yanaşması tamam başqadır. Mülki məcəllənin münasibəti tamam başqadır. Ailə məcəlləsinin yanaşması tamam başqadır. Məsələn, elə eyni bir məcəllənin, eyni bir qanunvericiliyin müxtəlif normalar arasında yanaşma başqadır. Məsələn, mülki məcəllədə məşhur 200 başı bəlalı 228-ci maddə var. 228-ci maddənin birinci hissəsi, ikinci hissəsi, üçüncü, dördüncü, beşinci hissəsi. Uşaq hüquqları haqqında qanun 20-ci maddəsinə də ziddir. Bəli. Orada problemlər yaranır. Yəni uşaq anada, tutaq ki, uşaq anasını çox doğru qeyd elədiniz. Tutaq ki, məhkəmə müəyyənləşdirir ki, boşandıqdan sonra deyək ki, uşaq ana ilə bir yerdə yaşamalıdır. İndi siz təsəvvür edin ki, uşaq südəməli uşaqdır. Digər tərəfdən də 228.5-ci maddədən irəli gəlir. Uşağın deyək ki, orada ailə üzvü kimi, ailə üzvünün, mülkiyyətçinin yaşayış sahəsinə köçürdüyü ailə üzvünün övladı kimi. Orada yaşamaq hüququ var. Bu uşaq dilemma qarşısında qalır. Bir tərəfdən ana ilə birgə yaşamaq, ana südünə istifadə edəmə hüququ, digər tərəfdən isə onun yaşayış və istifadə hüququ, mənzildə istifadə hüququ. Bu dilemma, belə deyək də, ailə məcəlləsi ilə mülki məcəllənin 228-ci maddəsi arasında yaranan bu dilemmadır. Bu nədən irəli gəlir? Məhkəmələr hələ 27-ci maddəni tətbiq edir. Biz burada problem nədən irəli gəlir? Problem ondan irəli gəlir ki, Azərbaycanda qanun yaradıcılığı məsələsi kortəbii şəkildə resepsiya səviyyəsindədir, tərcümə səviyyəsindədir. Bəli. Yəni, ictimai münasibətləri, qanun diri ümumiyyətlə oxunası deyil. Sosial sifarişi, ictimai münasibətləri, mental dəyərləri öz mərkəzdən qanunlar qəbul olunur. Heç olmasa həmin qanunlar resepsiya olunarkən milli mental xüsusiyyətlər nəzərə alınır. Amma hazırki dövrdə isə bu xüsusiyyətlər nəzərə alınmır. Bu da nədən ərəyə gəlir? Birinci növbədə mənə gəlir ki, burada hüquq təhsili sahasında yaranan problemlərdir. Bizdə hüquq təhsili bir mənalı olaraq hüquq tətbiq edicilər yetişdirir. Hüquq tətbiq edicilər, qanun yaradıcılar, qanunvericilik texnikası üzrə mütəxəssislər yetişdirmək. Biz köçürtməyi bilirik, bir də tərcüm eləməyi bilirik. Yaxşı, indi bir məqama da mən sual vermək istəyirəm. Bu əmlak məsələsində niyə axı biz deyirik ki, qadın, bəyəm qadının əmlak hüququ yoxdur ki, onun çox normal, ən çox burada kişilərin hüququ çox müdafiə. Məsələn, qadındır, ərə gedib, o adamın 30-35 yaşı var, ailə atası ilə, anası ilə yaşayır, deyilmi? Valideynləri ilə yaşayır. Valideynin də adına evi var. Bu xanım sonra nəyi yiyəcək? Bu məsələlər, əmlak məsələlərində siz necə onu paylaşdırırsınız, bölüşdürürsünüz hüquqşünaslarla bir yerdə? Bilirsiniz, məhkəmə mübahisələrinə diqqət etdikdə bir məqam orada ortaya çıxır. Əksər hallarda biz baxırıq, məsələn, bank vətəndaş və yaxud dövlət qurumu vətəndaş və yaxud hər hansı hüquqi şəxslə vətəndaş arasında yaranan mübahisələrin əksəriyyəti gedib hərraca qədər çıxır. Yəni, hərrac prosesinə qədər çıxır. Amma səbəbin bilmirəm, yəqin hüquqşünaslar daha yaxşı bilər. Boşanma mərhələsində, boşanma sırf bu məsələdə nədənsə işləri biz hərraz mərhələsində görmürük. Yəni, hərraz məsələlərinə qədər bu problem demək olar ki, həll olunur. İndi hansı formada obyektiv həll olunur ya subyektiv həll olunur, bu artıq başqa bir müzakirə mövzusudur. Bəli. Məsələnin əsas tərəflərindən birinə bayaq Sədaqət xanım toxundu. Deməli, Azərbaycanda sözün həqiqi mənasında mülkiyyət hüquqları ilə bağlı çox ciddi problemlər var.
və mülkiyyət hüquqlarının təminatı məsələsinə gələndə əksər boşanma faktlarında, məsələn bir çox boşanma faktlarında tərəflərin heç birinin əmlak üzərində mülkiyyət hüquqları tanınmamış qalır. Bu isə bayağı da toxunulduğu məsələyə ki, məhkəmənin bu məsələni ya icraata götürülməsi və yaxud ümumiyyətlə araşdırması, tədqiq etməsi baxımından problem yaradır ki, tərəflərdən hər hansı bundan istifadə edir. Yəni, söhbət ondan gedir ki, mülkiyyət hüququ yoxdursa əmlakın, onun bircə nicah dövründə əldə olunması və yaxud bircə nicah dövründən əvvəl dikilməsi. Bir az sadə danışaq. Dostu qanunlarımızın diri çətindir. Bir az sadə danışaq. Yəni, məsələn, tutaq ki, iki nəfər ailə qurubdur. Ailə qurduqları vaxtı, deyək ki, əmlakın bir hissəsi tikilib, deyək ki, yarısı tikilib. Ailə qurandan sonra bunun digər yarısı, yəni tikilib, başa çatdırılıb və təmir olunubdur. Amma faktiki olaraq heç bir sənədi yoxdur. Yəni, qeydiyyat sənədi yoxdur. Bu məsələni araşdırmaq, aydınlaşdırmaq, ona hüquqi qiymət vermək faktiki olaraq mümkün deyil. Və yaxud bugün yeni tikillərdə yüzlərlə qeydiyyata alınmamış mənzillər var. Hətta bircə nicah dövründə əldə olunmuş olsa belə, onun üzərindəki hüquqların qeydiyyatda olmur, bəli, o mənzilin bəli, özü bəli, də qeydiyyatda olmur. Nəinki bu insanlar nigah qeydiyyatda məsələsi? Deyil. Və yaxud Bakı və Abşeron yarımadasında və regionlarımızda minlərlə qeydiyyatı olmayan tikillər mövcuddur. Yəni, daşınmaz əmlakın qeydiyyatı istiqamətində problemlər mövcud olduqca onun sonradan sata da bilməz o evi, o evi bölə də bilməz, deyilmi? Yəni, bunun qeydiyyatı yoxdur. Bu necə satacaq, necə böləcək? Yəni, belə deyək də, hər hansı formada qeydiyyatsız şəkildə alqı-satqı, yəni qeyri-rəsmi şəkildə alqı-satqı həyata keçirilir. Amma söhbət ondan gedir ki, həmin əmlakın kimə məxsus olması müəyyən oluna bilmir. Yəni, tərəf deyir ki, məsələn, bu əmlak mənim deyil, atamındır. Atam tikib, mən tikməmişəm. Məsələ ilə bağlı, müəyyən bir daşınmaz əmlakın dövlət reyestrində qeydiyyatı olmaması, həmin daşınmaz əmlak üzərində mülkiyyət hüquqlarını məhdudlaşdırması, hələ tam mənada məhdudlaşdırması deməkdir. Mülkiyyət hüququ 3 komponentdən ibarətdir. Faktiki sahibliyi, istifadə və sərəncam oldu. Yəni, at kimidir bilənin psixologiyasını deməkdirsiniz? Onun qeydiyyatda olmaması, həmin daşınmaz əmlakın qeydiyyatda olmaması sadəcə olaraq həmin mənzil üzərində sərəncam hüququnu məhdudlaşdırır. Alqı-satqının bağışlanmasını məhdudlaşdırır. Amma həmin mənzildən istifadə hüququnu, sahiblik hüququnu məhdudlaşdırmır. Bir şey ki, qanun üzrə mövcuddur. O necə içində yaşamaq ümumiyyətlə düzgündür? Məsələn, məhkəmə qətnamələri var ki, həmin tutaq ki, boşandıqdan sonra tutaq ki, qadın yaşayış və istifadə hüququ barədə, həmin mənzildən yaşayış və istifadə hüququ barədə iddia qaldırır və həmin iddialar təmin olunur və həmin şəxsin yaşayış hüququ, deyək ki, məhkəmə tərəfindən dövlət reyestrinin üzərində vəsfə qoyulur və o qeydiyyat alınır. Yəni, bu problematik bir məsələ deyil. Bu, obyektiv şəkildə həll olunursa alqışa layiqdir. Mənim demək istədiyim başqa məsələdir. Mənim demək istədiyim odur ki, bəli, bu sahədə problemlərin olması digər sahədə problemlərin daha da böyüməsinə, qabarmasına gətirib çıxarır. Mən razıyam. Belə deyək də, üzr istəyirəm. Hakimlərə görə dəyişir. 100 belə haldan, məsələn, 50-sini rahat şəkildə həll edə bilirsinizsə, digər 50-sində problemlər gedir başqa istiqamətə. Əslən, üzr istəyirəm, bu məsələ niyə görə? Gəlin, xalqın dilində danışıq. Peşəkarlı olanda, məsələn, hakim öz sənətinə, təkilişinə, vətəndaşın orada düşdüyü vəziyyəti nəzər alanda, səhlənkar yanaşmayan dişə, o zaman həqiqə ədalətli qərar qəbul edirlər, yəni. Biz daha məlum nə dedik, axı, bir neçə ziddiyyətli qanunlar da var. Hərəsi bir maddənə əsas götürür, bir 27-ci maddənə əsas götürür, bir 28-ci maddə, bir ümumiyyətlə uşaq hüquqları ilə bunu müəyyən edə bilər. İstifadə hüququ ilə bağlı demək istədim. Bəli, bəli. İstifadə hüququ ilə bağlı məsələ. Amma daşınmaz əmlakın bölünməsi ilə bağlı. Məsələn, qadınla və uşağa istifadə hüququ vermək istəyən hakim artıq orada qanunun qadağan eləmədiyi faktları əsas götürə bilir. Bu istifadə də çox qaranlıq məsələdir. Ona da gələcək. Bu istifadə üzərində artıq qanlar da düşüb neçə dəfə. Gəlin, biz real qəhrəmanımız var. Onu dinləyək. Onu da çox böyük bir problemi var və Ramil müəllim, sizin dediyinizə yaxın bir problem yaşayır bizim qəhrəmanımız. Onu dinləyək indi. Kimin birinci ildə ailə həyatı qurmuşam.
valideynlərimin razılığı olmadı. Belə il arasında desək qoşulub qaçmışam. Rəsmi nikahımız var. 2002-ci ildə o qızım Bilqeyis, 2004-cü ildə oğlum Fərdanadan olmuşdur. İlə ailə həyatı qurandan ailəmizdə yola getmirdi, münaqişələr olurdu. Döyülmə, çox faktlar çox olurdu. O içən idi, yeməyli insan idi. Mən tanımadan ondan ailə həyatı qurmuşdum. Yəni çox da peşman oldum. Özüm o addım atdığıma görə də geri çəkilmək istəmirdim. Evlənəndən sonra bir 5 ay qaynanəmin yanında qalmışıq. 5 aydan sonra bizi evdən çıxartdılar. Biz kvartalda yaşamışıq. 2003-cü ildə Mehtəbatda pay torpaqları. Oradan 5 sot torpaq almışıq. Evlərdə sənət yoxdur. Özəl pay torpaqları gedir. Ya az-az, hər dəfə bir otağı tikmişik, bir dəfə bir kreşasını vurmuşuq. Belə də yavaş-yavaş, tam hazır olmamış evə köçmüşük. Evə köçəndən sonra da oğlum dünyaya gəlib, yenə də bax o münaqişələr, söz-söhbət, yenə də dözürdüm də mən döyülmələr. Bax, bunlar hamısı şiddətli olurdu, çox şiddətli olurdu. 2011-ci ildə rəsmi qaydada yoldaşımdan ayrıldıq. Əmlak bölgüsü, ondan da məhkəmələr deyilə biz. Əmlakda bölgü yoxdur da, yəni torpağı kimdən almışıqsa, torpaq onun adınadır. Heç bir sənət almamışıq. Yoldaşım torpaq satanı öyrədib, məni torpaqdan uzaqlaşdırmaq istəyirlər. 13 ildir də mən orada yaşayıram. Bütün kommunal xidmətlərdə hamısını ödəyirik, torpağın haqqı da ödəyirik. Bütün məhkəmələrdə olunub, ali məhkəmədə də olunub, apellyasiya məhkəməsində də olunub. Baxılmamış, saxlanıb. Ona görə ki, sənət yoxdur da. Bizə elə vəd olunur ki, siz yəni evdən çıxarılma mümkün deyil. Amma yenə də mən ehtiyat eləyirəm, qorxuram ki, məni evdən çıxardaram. Üstümün ayəmdə az yaşlı uşağım var, 75 yaşında anam var. İstəmirəm evindən. Çox əziyyətlə tikmişəm mən o evi tikmişikdə, bir gənigah dövründə. Məni evdən çıxartmağa təhdid eləyib. Qapını döyürdü, işığımızı söndürürdü, qazımızı kəsirdi. Hər cür, hər pis əməllər. Bir də bizim uşaq problemimiz də var, bir qızım da əlimdən alınıb. Faciəli bir həyatım var da mənim. Yəni döyülmə faktları var polis idarələrində. Dəfələrcə müraciət eləmişəm Abşeron rayon polis idarəsinə, Mehtəbat rayon polis idarəsinə. Köməkli olunub. Uşaq da hamısını görür də, mən istəmirəm onu uşağı atasına pis ruhda böyütmək istəmirəm. Onlar baxmayaraq ki, mənə qızımı düşmən ruhda böyüdürlər, amma mən oğlumu düşmən ruhda onlara böyütmürəm. Mən kömək istəyirəm sizdən. Evimdən çıxarılmayın məni. Özümə görə də çox yox, oğluma görə. Belə, gördüyünüz kimi çox belə böyük bir problemi yaşayır bizim xanım, qəhrəmanımız. Və mən istəyirəm üzümü tutum sizə sədaqət xanım, siz bu xanımı tanıyırsınız və onun içində aparmışsınız. Təbii. Burada əsas problemlər nədir? Ramil müəllimin dediyi kimi, insanlar torpaq pulu da verir, bütün xərcləri də çəkir, amma heç orada gedib yaşaya bilmir, onun sahibi ola bilmir. Bu necə olur, ümumiyyətlə? Şöylə xanım bizə müraciət eləyəndə 2011-ci ildə boşanıbdır. Hansı ki, boşanan vaxtdan da həmin onun ailəsinin əsas dağdan onu qaynı olubdu. Evə sahib olmaq özləri bilər onun. Hə, sonra, o ev ailə münaqişəsidir. Və xanım, mən məhkəməyə gedən zaman o vəziyyətə baxırdım, tartışma vəziyyətində. Ümumiyyətlə, bu xanımı danışmağa belə qoymurdular. Artıq görürsün, necə gözəl ifadə edir fikirlərini. Yəni, bu yollarda öyrənib də. Artıq xeyləm. Artıq məhkəməsində şölə xanımı tanımayan yoxdur. Hər kəs deyir, axırda sən sonunda yükşünas olacaqsan. Həqiqətən də biz çox vaxt ona öz haqlarını. Deməli, xanım bir gənd yat dövründə özü dediyi kimi o evi tikiblər, kirayədə yaşayırlar. Özü də deyir, mən kirayədə yaşadığımız müddətdə biz bir yaşlı, çox xəstə bir kişiyə baxdım ki, biz pulumuzu yığaq, evi tikək. Həqiqətən də torpaq satan özü məhkəmə prosesində etiraf etdi ki, mən 4000 dollar alaraq, Amerika dolları alaraq, mən o torpağı satmışam bunun yoldaşına və yoldaşına satmışam. Yəni, bunu məhkəmədə etiraf elədiyi məhkəmə qətnaməsində keçir bunun ifadəsi. Sumqayt apellyasiya məhkəməsində problem var. Problem nədir burada? Problem burada odur ki, indi sonradan deməli, birinci məhkəmə prosesi iddiaçı qaldırıb torpaq satan. İkinci dəfə artıq o məsələ açıq qaldığına görə qaynı etibarnamə götürüb güyəm ki, bu torpağı həmin torpaq satandan alıb, ev tikib və müvəqqəti qardaşına verib, bununla bağlı qətnamələr var işin içində. Bu işə də məhkəmə baxdı ki, ədalətsizdir. Qızın xeyrinə qərar qəbul elədi ki, torpaqdan çıxarılması ədalətsizdir. Üçüncü dəfə torpaq satan adından iddia qaldırdılar. Vay. Təsəvvür edirsiniz, 3 dəfədir bu məhkəmə prosesi gedir və bizim məhkəmədən tələbimiz oydu ki, əvvəlki məhkəmə proseslərində torpaq satan etiraf eləyir və məhkəmə qətnaməsində ifadəsi keçir bunun ki, bu torpağı 4000 dollar qiymətini, məbləğini göstərmək şərti ilə mən satmışam.
adını çəkib bu insan. Və siz həmin alqı-satqı müqaviləsini belə tələb etmirsiniz. Əgər satmışsınızsa, əgər bu torpaq sizin mülkiyyətindədirsinizsə, mütləq alqı-satqı müqaviləniz olmalıdır. Bütün bunlar hamısı məhkəmədə baxılmamış qaldı. Çox ədalətsiz bir proses oldu həqiqətən. İndi hal-hazırda Şöylə xanım yenə özünün... Ədalətsiz oldu yoxsa qanunlarda da boşluq var? Qanunlarda boşluq var, nə var? Məsələn, orada bir soruşanda ki, indi Qaya bəy, yəqin ki, onun məsələnin hüququn verdiyi imkanları, indiki qanunu verdiyi imkanlarla bağlı yəqin təhlil eləyər. Amma həqiqətən də kör-gör-gör-gör məsələsidir ki, qanun indiki münasibətlərin tənzimlənməsi üçün yetərli deyil. İndi gəlin, bax, biz həmişə aliment deyəndə deyirik ki, bu anaya yox, uşağa verilir. Düzdürmü? Təbii, onu saxlamaq üçün. Bəs bu ev kimə verilir? Gəlin, bunu da bir aydınlaşdıraq. Anaya verilir, uşağa verilir. Hər ikisinə verilir. Hər ikisinə. Əgər uşaq yoxdursa... Yox, indi burada məsələ başqa cürdür. Mülki məsələnin 228-ci maddəsində, 228.5-ci maddəsində ələ xüsus göstərilir ki, yaşayış sahəsinin mülkiyyətçisi öz ailə və onun ailə üzvləri, ailə üzvlərinə daxildir. Yəni, mülki məsələnin 228.5-ci maddəsinin məqsədləri üçün ailə üzvləri. Uşaqları, valideynləri və digər öz mülahizə əsasında həmin yaşayış sahəsində köçürdüyü şəxslər. Həmin şəxslər mülkiyyətçi ilə birlikdə istifadə hüququna malikdir. Sadə danışaq. Bununla yanaşı, tutaq ki, qaynatanın evi var. Qaynata öz oğlunu gəlib ora köçürür. Amma gəlinin ora köçürüb-köçməməsinə qaynata qərar verə bilər. İcazə verə bilər. Amma uşağı köçürülə bilər. Təsəvvür edin, uşaq köçürülə bilər. Övlad öz uşağına, amma ana... İstifadə hüququ bu deməkdir, deyil mi? İstifadə hüququ belə formalaşır. Və burada çox maraqlı bir nüans da var. 228.1... Biz istəyəm, bir də sualımı ver. Əgər uşaq yoxdursa, vəziyyət onda necə olur? Uşaq yoxdursa, bir mənalı şəkildə gəlin qalır kənarda. Amma burada bir məsələ də var. Qadına işlə düşmür. Burada bir məsələ də var. Münasibətlər nə vaxt yaranır? Əgər 2001-ci ilin sentyabrına qədər... Üç yerə bölünür o da, 2000-ə qədər, 2009-a qədər, 2009-dan sonra. Bəli, orada qanunvericiliyin yanaşmaları fərqlidir. Biri tutaq ki, Azərbaycan İstəyir Mənzil Məcəlləsinin 123-cü maddəsi əsasında tənzimlənir. 2000-ci ildən sonraki münasibətlər... 2001-ci ildən sonraki münasibətlər... 2009-a qədər. Mülki Məcəllərin 228-ci maddəsinin əsasında tənzimlənir. 2009-cu ildən sonraki münasibətlər isə yeni Mənzil Məcəlləsinin 30-cu maddəsinin əsasında tənzimlənir. Yəni, hal-hazırda qanunvericiliyin mövqeyi, Mənzil Məcəlləsinin mövqeyi bundan ibarətdir ki, həmin qadın boşandıqdan sonra heç bir yaşayış istifadə hüququ əldə eləmir və çıxır gedir. Gəlin, indi ola bilər kimsə indi boşanma ərəfəsindədir və mən istəyirəm bir də deyək o zamanı. Əgər 2000-ci ilə qədər kimsə boşanıbsa, evlənibsə və indi boşanırsa, o başqa bir qanundan 2000-dən 2009-a qədərdirsə bunların evlilik müddəti, bu başqa bir qanundan 2009-dan bu yana isə təmiz başqa bir qanundan insanlar belə deyək, mühakimə olunur, onların əmlakı müzakirə ümumiyyətlə, ailə prinsiplərinin zidd olan bir normasını mən deyim. 228.1-ci maddə deyir ki... Biz reklama çıxmalıyıq. Fikrinizi qısa bildirin, çıxaq reklama. Yaşayış sahəsindən istifadə hüququnun mülkiyyətçisi və daha doğrusu hüququ əldə eləmək üçün, tutaq ki, belə deyək, sadə formada izah edeyim. Gəlin köçür, gəlin orada hüquqlarını əldə etmək üçün gedib yazılı şəkildə notariat qaydada müqavilə bağlamalıdır və o reyestrdən keçilməlidir. Siz təsəvvür edin ki, gəlin... Bu, bir işdir. Gəlin onun sonrasında biz reklamdan sonra danışaq. Neyim, çatdıra bilmədim. İzləyək reklamları. Belə reklamlarımız bitdi. O qədər bizə yazıblar ki, mən bilmirəm hansını oxuyum, hansı suala cavab verək. Bir xaricdə biz görmüşdük ki, bir oğlana deyiblər ki, hər şeyi iki yerə böləcəksiniz. Götürüb mişarla maşına qədər iki yerə bölmüşdü. Yəni, insanlar bəzən bu yerə gəlib çıxırlar. Amma indi bu işin yumor tərəfidir. İşin çox ciddi tərəfləri var. Biz bayaq sizin fikrinizdə yarımçıq qaldıq. Burada bizim mentalitetimizi, əxlaq normalarına, belə deyək ki, Azərbaycanın ailə dəyərlərinə zidd olan bəzi məqamlar var bizim qanun vericiliyində. Məsələn, Mülki Məcəllərinin 228.1 və 228.2-ci maddəsində nəzərdə tutulmuş prosedura. Tutaq ki, qız gəlin köçür və onun yaşayış və istifadə hüququnu, mənzildə istifadə hüququnu təsbit olunması üçün, onun gələcəkdə kimdənsə bu hüququ tələb etməsi üçün o, birinci növbədə mülkiyyətçi ilə yazılı və notariat qaydada müqavilə bağlamalıdır. Həmin müqavilə əsasında onun yaşayış hüququ daşınmaz əmlakın dövlət reyestrində qeydiyyatdan keçməlidir. Yəni, söhbət nədən gedir? Tutaq ki, ev qaynatanın adınadır və ya qaynananın adınadır. Ev qaynatanın adınadır. Gəlin gedək bir yazılı müqavilə bağlayaq.
burada mənim burada yaşayış istifadə hüququmun rejimi, əmələ gəlməsi əsaslar və digər məsələlər. Sonra gedib notariusa bunu qeydiyyatdan keçirsə, sonra reyestrdə qeydiyyatdan keçsin. Hansı qaynata o gəlinə normal yanaşacaq? Ən azından birinci növbədə fikirləşəcək ki, bu əmlak məqsədi ilə, hansı bir merkantil maraqlarla gəlir. Yəni nikah müqaviləsinə biz də ümumiyyətlə yaxşı baxmalıyıq. Ümumiyyətlə nikah müqaviləsi mənə gəlir ki, hal-hazırda ailə məcəlləsində nəzərdə tutulan nikah müqaviləsi 37-ci maddədən bu yana nəzərdə tutulan nikah müqaviləsi həm bizim mental dəyərlərə, həm də ailə məcəlləsinin özünün prinsiplərinə ziddir. Nəyə görə ziddir? Ailə məcəlləsinin 3.0.2-ci maddəsində, daha doğrusu 3-cü maddəsinin 2-ci bəndində göstərilir ki, ailə məcəlləsinin prinsiplərindən biri kişi və qadının könüllü ittifaqı və ailə üzvlərinin maddi mülahizələrdən azad olan dostluğu, qarşılığı, hörməti əsasına qurulmalıdır. Maddi mülahizələrdən azad olan ittifaqıdır. Nikah müqaviləsi isə elə bilavasitə ailə münasibətlərinin maddi mülahizələr əsasında qurulmasıdır. Belə olan halda bu... Gəlin fəlsəfəsinə girməyək işin. Xayiş edirəm. Fəlsəfəsinə girsək çox rəngəyəcəyik orada. Bəzən görsünüz mübahisəli evlər olur. Çox mənzilli binada bir iki otaqlı ev olur. Bax, bu problemləri necə həll eləsin insanlar? Bunu həll eləmək mümkündür ümumiyyətlə? Bu çox asandır. Yəni, çox mənzilli binalarda bu problemi həll eləmək ona görə asandır ki, əgər ortaqda nikah müqaviləsi varsa, belə deyək də, rəsmiləşibsə münasibətlər. Həll eləmək ona görə asandır ki, burada sadəcə bir hal üzrə iş aparılır. Mən bayaq dediyim məsələ də əslində, yəni bu hüquqşünaslar üçün yaxşıdır. Çünki ortalığa bir neçə dənə hal çıxır, yəni iş artır. Amma cəmiyyət üçün ciddi bir problemdir. Yəni, həqiqətən bugün təkcə mülkiyyət məsələlərində qanunvericiliyin özünün yaratdığı boşluqlar, eyni zamanda ümumiyyətlə əmlakın qeydiyyatı alınmaması cəmiyyətdə bir çox sahələrdə olduğu üçün bu sahədə də çox ciddi problemlərə gətirib çıxarır. Və məsələ burasındadır ki, əksər hallarda yox, bir çox hallarda bu cür problemlər hüquqi tənzimləmə mərhələsindən kənara çıxır. Necə ki, bayaq xanım da orada bildirirdi ki, mən qorxuram, gəlb işığımı kəsirdilər, filan edirdilər, qorxuram, nəsə eləyərlər, uşağı əlimdən alırlar. Yəni, bu cür problemlərə gətirib çıxarır. Ona görə, məsələn, Qayyum bayaq dedi, bir məcəllə ilə başqa məcəllənin müddəaları arasındakı ziddiyyətlər. Eyni zamanda əmlak sahəsində qanunvericiliyin özündə yaranan boşluqlar və ümumiyyətlə qanunvericiliyi normalarının olmaması, normativ hüquqi aktların qəbul olunmaması bu da digər tərəfdən gətirir, o problemlərin dərinləşməsinə çıxarır. Yəni, burada bir çox vergüllərimiz var. Bax, xüsusən indi yəqin ki, bizi izləyir tamaşaçılarımız. Ola bilər kimsə indi nikahda deyil həyat yoldaşı ilə və həyat yoldaşına indi oturub yaxşı çay içib, bəlkə də bizim elə işə baxırlar. Amma o insan sizin həyat yoldaşınız olsa da sabah ondan nəsə bir ayrılan məqamlar ortaya çıxsa, siz ondan heç bir şey ala bilməyəcəksiniz. Yəni, indidən bu nikah məsələsinin üzərinə düşün, olsa nikahda olanlar da bir şey ala bilmirlər. Belə görürük ki, bu xəmir çox saparır. Amma eyni zamanda sizin o kasetləriniz sizə kömək eləməyəcək. Mən istəyirəm soruşum, bax, biz bayaq bunun haqqında danışdıq ki, nikahda olmayanlara ümumiyyətlə heç bir şey predmetdən söhbət gedə bilməz. Bəs o uşaq məsələsi olur ortada. Mən sual verdim ki, ev xanıma verilir, yoxsa övlada verilir. İndi burada bir məsələ var. Uşaq axı çox vaxt ayrılır valideynlərindən, anadan alırlar uşağı. Bu proseslər necə olur? Əslində, əgər qadının yaşamaq yeri olmayanda, ki artıq boşanırlar və özəl olur, qaynatan evi olursa, məhkəmə də onu orada yaşamaq hüququnu təmin etmirsə, artıq qadının bir bəhanə ilə uşağı alırlar ki, sənin uşağı saxlamaq üçün heç bir imkanı yoxdur. Təsəvvür edin ki, bizdə belə faciəli, çox ciddi faktlar var. Uşaq 6 yaşında, 7 yaşında uşaq hətta bugün ağlayır, qorxu içində yaşayır. Hətta artıq qarşı tərəf ki, ana ilə uşağın münasibətləri bərpa etməmək üçün, həm də həmin qadına hər hansı bir ev və yaxud da ki, onu yaşamaq hüququ ilə bağlı müəyyən bir künc verməmək üçün, min bir bəhanə ilə həmin uşağı anasına qarşı düşmə ruhda böyüdürlər. Təsəvvür edirsiniz, bu nə deməkdir? Bu cəmiyyətin fəlakətidir artıq. Biz zaman-zaman bunu hər zaman icra hakimiyyətinin qayyumluq şöbəsi ilə münasibətlərimiz olur və siz çox operativ olmalıdırlar onlar. Açıq olmalıdırlar və bu ailələrlə ardıcıl işlənməlidir ki, yəni kimsənin marağına görə ailə münasibətləri dağılmasın. Və yaxud da bugün kimsənin özəl mülkiyyətinə xələl gəlməmək üçün və yaxud da ki, istədiyi vaxt ailə qurmaq və istədiyi vaxt boşanmaq ənənəsi olmasın. Buna görə də
Bizim cəmiyyətdə bundan ondan çox belə fakt var, həqiqətən də. Qadın uşaqlarından alınıb ki, qadın sənin uşaq saxlama. Və icra hakimiyyəti də bu məsələlərə çox sayda baxır. Biz adətən eyni halla bağlı belə faktlar da olubdur. Eyni halla bağlı, yəqin bu ayrıca bir mövzu qoyarsınız, bu çox ciddi bir məsələdir. Ki, eyni hallarla bağlı icra hakimiyyətləri çox müxtəlif rəy verirlər uşağın anada qalıb və qalmaması məsələsi. Və bunun da kökündə qadının ev və yaşayış üçün münasib bir yeri olmaması əsas gətirilir. Əsas bu olur. Və ikinci bir tərəfdən də qadınlarımız adətən ömrü boyu, yəni hər kəs bilir bunu, bayaq Qaya bəy onu vurğuladı, elə bilirlər ki, evdə işləmirlərsə, bu maaş gətirmirlərsə, bunların heç bir payı yoxdur burada. Amma onlar unutmasınlar ki, onlar birgə təsərrüfat idarə edirlər. Əgər yoldaşı işləyirsə, bu da evdəki problemləri həll edir. Bizdə adətən inkişaf eləmiş ölkələrdə artıq evdar qadınlarla da bağlı əmək haqqı müəyyənləşdirilir. Amma çox təəssüflər olsun ki, bayaq danışdığımız həmin o nikah müqaviləsi və məşə sorakılı haqqında qanun ki, bunlar deklarativ xarakter daşıyır. Heç biri cəmiyyətin ruhunu tənzimləmək, cəmiyyətdəki münasibətləri tənzimləməyə xidmət etmir. Hal-hazırda, məsələn, heç adətən indi gəlin baxaq, heç hüquqşünasların, tutaq ki, vəkil hakimlərin öz uşaqları ailə quranda nikah müqaviləsi bağlayırlarmı? Demək olar ki, yox. Çünki ailə o qədər müqəddəs münasibətlər üzərində qurulur ki, merkantil niyyətlər qeyd olunurdu. Ailə münasibətləri etibarlı münasibətlər. Etibarlı münasibətlər olduğuna görə, ona görə də bizim hüquqşünaslarımız, qanunyazarlarımız bu məsələ üzərində çox ciddi işləməlidirlər. Bu nədir? Məsələn, məşə sorakılı haqqında qanundur, digər mülkiyyət münasibətlərini tənzimləyən qanunlar o qədər uyğun olmalıdır ki, bir-birinə. Demək, bu artıq burada ziddiyyət qalmamalıdır. İnsanlar artıq ailə münasibətləri qurduğu zaman hər hansı bir mülkiyyət münasibətlərini də həll edəndə o qədər çətinlik çəkməsin. İnanılmaz dərəcədə, mən bəlkə də bu ayrıca bir mövzu ola bilər, bu münaqişəli ailələrdə daha çox əziyyət uşaqlar çəkir. Uşaqlar çəkir, öz yerində. Ən çox qadınlar ümumiyyətlə... Burada problem nədədir? Sizin qeyd elədiniz, istər məşə sorakılı haqqına qanun verilsin, istər ailə qanun verilsin olsun, istər nikah müqaviləsi məsələsi. Bunların hamısı qaynağı nədən irəyə gəlir? Sosial sifarişdən irəyə gələn qanunlar deyil. Bu qanunlar resepsiya olmuş qanunlardır. Yəni, qanun özünün mahiyyətinə baxırsınız, qanun özü 2500-cü ildədir, 2300-cü ildədir. Amma Azərbaycan cəmiyyəti 2000-ci illərdə yaşayır. Yəni, qanun çox irəli gedib. Qanun Avropa cəmiyyətindən, Qərb cəmiyyətindən daha irəli gedib. Bizim şorumuz olaraq qədər inkişaf edir. Amma geriyə baxır, cəmiyyət çox arxada. Sadəcə üzr istəyirəm, Rədə xan, bunun sadəcə bizə görürsün ki, hesabat versinlər ki, bizdə məsələn, məşə sorakılı haqqında qanun qəbul olundu. Amma buna baxmayaraq, qanunda göstərilir ki, məsələn, bu digər qanunlara uyğunlaşdırılır. Qanunda xüsusi maddə var orada. Məsələn, cinayət məcəlləsidir, mənzil məcəlləsidir. Amma bunların demək olar ki, heç birində nə qədər işləmir. Eyni məsələn, tənzim edir, bir qanunvericilik aktı başqa ölkənin, tutaq ki, Almaniyadan götürülür, birisi Rusiyadan götürülür. Məsələn, bizim qanunvericiliyin leksikonuna baxanda hiss olunur. Məsələn, mülki məcələnin 220-ci maddələrinin orada nikah kontraktı anlayışı istifadə olunur, nikah kontraktı. Amma ailə məcəlləsində isə nikah müqaviləsi anlayışı. Özür dilerim, leksikon fərqlidir. Tərcüməçi gərək bir adam olsun da. Leksikon hətta fərqlidir. Əslində, qanun yazılanda dilçilər də olmalıdır. Bəli, təbii. O yoxlanmalıdır. Yəni, o yüzden sizə deyir ki, başqa-başqa ölkələrdən resepsiya olur. Burada problemlərdən biri də subyektiv məsələlər, hansı ki, Milli Məclisdə müzakirə olunan zaman o bizim mental dəyərlərdən irəli gələn bəzi subyektiv məqamları ora əlavə edirlər. Və bu artıq bir əcaib bir formaya gətirir. Biz mənə cəhd eləməyə çalışıram. Milli Məclis bağlandı, artıq bitirdi bu ilki fəaliyyətini, mövsümün fəaliyyətini. İndi bir sual da verim. Tutalım ki, qadın adınadırsa ev. Ev qadın adınadır. Onda kişinin hüququ nə dərəcədədir ayrılandan sonra? Bu məsələ də var axı. Evin qadın adına olması və ya kişinin adına olması, ümumiyyətlə, mülkiyyətin kiminin adına olması o qədər də vacib əhəmiyyət kəsb eləmir. Həmin əmlakın nikah dövründə və ya nikahdan əvvəl əldə olunması məsələsi vacibdir. Və həmin əmlakın əldə olunmasında tərəflərin nə dərəcədə iştirak eləməsi məsələsi əhəmiyyətli məsələdir. Ola bilər ki, ev qadının adınadır, birgə nikah dövründə əldə ediblər evi, yenə də həmin eyni qaydada bölünməlidir. Yəni, bunun kimin adına olması əhəmiyyəti yox. Mənzil məcəlləsi qəbul olunub 2009-cu ildən, amma demək olar ki, faktiki olaraq bu gün mənzil məcəlləsi müddəaları işləmir.
Yəni əmlakın idarə olunması məsələsində də problemlər var. Tutaq ki, bayaq iki otaqlı mənzil dediniz. Elə ailələr var ki, tutaq ki, onların onlarla kommersiya obyektləri var, icarəyə verilib. İcarə müqavilələrində deyək ki, əmlakın faktiki olaraq bazar dəyəri yox, hansısa bir formal bir qiymət göstərilib və onu idarə edən tutaq ki, kişidir və yaxud onu idarə edən qadındır. O müddət ərzində o icarədən götürdüyü gəlir faktiki olaraq qalır kənarda. Bəli. Yəni deyək ki, bu proses çəkir 10 illərlə. Xanıma işlə vermirlər və yaxud da kişiyə işlə düşmür. Çəkir illərlə. Və belə, belə, yəni formal qeydə alınmış qiymət. Deyək ki, 1000 manatdır faktiki olaraq icarə qiyməti. Onu rəsmiləşdiriblər 200 manata icarə müqaviləsi ilə. 100 manat düşəcək. İndi bizə bir tamaşaçı zəng edib Zaqatala rayonundan. Dərvişova Tünzailə həyat yoldaşıyla 8 il yaşayıb, amma uşaqları olmadığına görə boşanıblar. Bu müddətdə həyat yoldaşı torpaq da alıb, müəyyən əmlakə də sahib olub, amma bu xanıma heç nə verməyiblər. Bu xanıma nəsə düşürmü övladı olmasa da? Bircə nikah dövründə əldə olunubsa, əmlaklar hamısı bölünməlidir. Hamısı bölünməlidir. Bunun üçün yenə istifadə və yaşayış hüququ təsdiq olunmalıdır mı? Bu tamam başqa bir məsələdir. Ola bilər ki, qadının mülkiyyət hüququ olmasın. Bircə nikah dövründə əldə olunmasın, amma yaşayış istifadə hüququ əldə eləsin. Yəni bu tamam başqa-başqa anlayışlardır. Bu çox dolaşıq bir anlayışdır. Yaşayış istifadə hüququ ümumiyyətlə çox dolaşıq məsələdir. Bunun digər anlayışdan ayrı bir məsələdir. Yaxşı, bu xanımın bax bu torpaqdan, evdən buna 8 il yaşayandan bir evdə yaşayan Zaqatalıdır. Düşürmü nəsə? Düşür əlbəttə. Nəyə nail ola bilər bu xanım? Bu nəyə nail ola bilər? Həmin əmlakın bölünməsinə nail olur. Həmin əmlakın? Əgər həmin əmlak bölünməzdirsə, onda kompensasiya həmin əmlakın ona payın müqabilində kompensasiya alınmasına nail olur. Kompensasiya yəni pulu verilməlidir. Eyni məsələ bağlı bizdə də yəni bir şikayət var indi. 29 illik ailə dağılıb. 29 il ərzində kişinin restoranları da var, kafesi də var, hər şey var. Amma məsələn başqa da bunun adına. Məsələn bu xanım demək olar ki, birgə bu təsərrüfatı idarə ediblər. Məsələn digər restoranın xeyli işləri var ki, onların əksər işlərini xanım yerinə yetirib icra eləyibdi. Birgə nikah dövründə ev tikiblər, ev də özəl deyil. Sadəcə xanım indi hələlik orada istifadə hüququ qazanıb, yaşayış hüququ qazanıbdı. İndi bundan sonrakı məsələ isə qalıb ki, onlar birgə nikah dövründə. İndi ən problemli məsələ odur ki, deməli, həmin restoran özəl deyil. Sadəcə onlar özəl olmadığına görə... Bizdə problem odur ki, Sədaqət xanım, bizdə mülki münasibətlərdə əsli olan tərəfin əvəz edilməsi və yalancı əqdlər məsələsi. Bu məsələlər kökündən həll olunmalı. Təbii. Yəni, mülkiyyətçi şəxs başqadır, amma başqa şəxsin adına qeyd edilir. Doğru, bax, bu ciddi məsələ. Bu məsələlər, bu faktiki sahibliklə, real mülkiyyətçi bu məsələlər həll olunur. İndi ən qorxulusu budur ki, məsələn, tutaq ki, heç ona aidiyyatı olmayan. Məsələn, 60-70 yaşında qadın restoran iddia edə bilməz ki. Məsələn, bu qadın öz anasının adına qeyd edir. Məsələn, məhkəmə evi də eləyirlər. Ananın adına eləyirlər. Və məhkəmə tartışmasında isə xanım qalır əli boş. Məsələn, indi hal-hazırda bizim tək oradakı həm bu restoran özəl deyil. Xeyləm, yəni bir nikah dövründə qazandıqları çox ciddi bir, yəni ciddi fiziki əmək sərf etdikləri bir əmlakdır. Və eyni zamanda orada sadəcə qazandıqları gündəlik gəlirin bölgüsü. Yəni orada, əgər özəl deyilsə, artıq bir dənə çıxış yolu qalır ki, məsələn, bu nə qədər qazanıbsa, bu neçə il müddətində orta hesabla ekspert müəyyənləşdirilib, həmin əmlakın bölgüsü ilə bağlı. Bir də müəyyən yanlış stereotiplər var Azərbaycan cəmiyyətində. Ümumiyyətlə, bunu yadda saxlamaq lazımdır. Yəni, mən tamaşaçılar da üzvümü tutub deyirəm bunu. Etibarnamə, istər daşınan əmlak, istər daşınmaz əmlak. Etibarnamə mülkiyyət hüququ yaratmır. Etibarnamə o qədər əhəmiyyətli olan bir məsələ deyil. Etibarnamə aldatmaq lazım deyil. Arxayınlaşmamalıdır onu vətəndaşlar. Məndə bir iş vardı. Deməli, bircə ər-arvad birlikdə işləyiblər və torpaq sahəsi alıblar. Torpaq üzərində daşınmaz əmlak tikiblər və boşanma ərəfəsində idilər. Boşanma mərhələsində olanda 10.000 manat ər-arvada onun payının əvəzinə pul verir və deyir ki, deməli, qadın buna bir, deyək ki, nəqarüstü bir ərizə yazıb verir ki, bəs mən heç vaxt sənə qarşı heç bir, bu əmlakdan bağlı heç bir iddia qaldırmam. Qayb, bir qısa sizdən çox az vaxtımız qalıb, bircə kəlmə ilə mənə kömək edin. Qasımov Təyyar Yevlax rayonundan zəng edib ki, qızım 5 ildə bir ailə ilə yaşayıb, ayrılıblar. Bu evi bölmək filan mümkün deyil. Burada iki tərəfdən qapılar açılmaqla, siz dediyiniz istifadə, yaşayış, nə bilim, hansı hüquqları istifadə etmək olarmı? 5 il bir yerdə yaşayıblar. Neçənci ildə ayrılıb? 5 ildən qabağa da.
5 ildən qabağa onun perspektivini araşdırmaq lazımdır. Araşdırmaq o mümkün lazımdır. Ola bilər. Bu önce yəqin ki, quşnasını verdirəmən olacaqsınız. Bu faktiki hallar əsasında. Baxdınız, imkan vermir. Çünki sözümüzü yarıda kəsə bilərlər. Sabahki mövzumuz da çox aktualdır. Süni mayalanmadan danışırıq. Bir çox ailələrin problemi de övlad problemi. Süni mayalanmanı təbii ki, kişilər hər zaman xoşluqla qəbul etmirlər. Sonsuzluq hansı xəstəliklərdən irəli gəlir. Bax, bu ilə bağlı sabah çox dəyərli mütəxəssislərimizlə biz mövzumuzu müzakirə edəcəyik. Facebook, Instagram səhifəmizə və qaynar xəttimizə zəng vurun. Çalışın, veriliş ərəfəsində zəng vurun, veriliş gedən zaman zəng vurun. Verilişdən sonra zəng vursanız təbii ki, suallarınıza cavab verə bilməyəcəyik. Təşəkkür edirik izlədiyinizə görə və qonaqlarıma təşəkkür edirəm. Bizi hər zaman izləyin, çünki sizin problemlərinizdir. Biz deməsək olmaz.